Herkese salam. Bugün galaktikalardan ve gravitasiyadan danışacağıq. Biz bilirik ki, yer Günəşin ətrafındakı orbitdə olan bir planetdir. Buna heliosentrik model deyilir. Günəş sistemi bizim üçün çox nəhəng bir yerdir. Bizim və robotlarımızın getdiyi hər yer Günəş sisteminin daxilindədir. Kosmik miqyasda baxsaq, əslində bu olduqca kiçikdir. Hətta bizim ən uzaqdakı kosmik gəmimiz olan Voyager 1, bizə ən yaxın olan ulduza qədərki məsafəni yalnız 0,1%-nə qət edib. Bizim Günəş sistemimiz nəhəng strukturların sadəcə kiçik bir komponentidir. Günəş bizim olduğumuz süd yolu galaktikasındakı milyardlarla ulduzdan sadəcə biridir. Bizim galaktikamızda bir sıra digər galaktikalarla birlikdə lokal qrupa əmələ gətirir. Digər galaktikalar isə daha böyük toplu olan galaktika qruplarının bir hissəsi ola bilər. Yeri günəşin orbitində saxlayan qüvvə ilə nəhəng galaktika qrupları və topalarını bir yerdə saxlayan qüvvə eynidir. Gravitasiya. Bu, siz topu göyə atandan sonra yerə düşməsinə səbəb olan qravitasiya qüvvəsi ilə eynidir. Qravitasiya kütləsi olan iki obyekt arasında olan və onları bir-birinə yaxınlaşdırmağa çalışan qüvvədir. Bu qüvvə topla yer arasında və ya iki qalaktika arasında da ola bilər. Bu qüvvənin gücü iki şeydən asılıdır. Birincisi, hər iki obyektin kütləsidir. Yəni, obyektlərdən hər hansı biri nə qədər ağırdırsa, qravitasiya qüvvəsi də o qədər çox olur. Məsələn, sizin kütləniz topun kütləsindən daha çoxdur. Yəni, sizinlə yer arasındakı qravitasiya qüvvəsi topla yer arasındakı qravitasiya qüvvəsindən daha qüvvətlidir. Buna görə də sizi havaya atmaq topdan daha çətindir. Qravitasiya həmçinin obyektlərin mərkəzləri arasındakı məsafə ilə də bağlıdır. Obyektlər bir-birinə nə qədər uzaq olarsa, qravitasiya qüvvəsi də bir o qədər azalır. Məsələn, yerin qravitasiyası Everest dağının başındakı topa, dəniz səviyyəsindəki topla müqayisədə daha az təsir edir. Çünki dağın başındakı top yer kürəsinin mərkəzindən daha uzaqdadır. Bu, 1%-dən də kiçik bir fərqlilikdir. Çünki dəniz səviyyəsi ilə dağ başının arasındakı məsafə yerin mərkəzinə qədər olan məsafəyə nəzərən olduqca kiçikdir. Bu sadəcə yer kürəsinə aiddir. Biz bilirik ki, kosmosdakı nəsnələr bir-birindən çox uzaqdadır. Yer günəşdən təqribən 93 milyon mil, yəni 150 milyon kilometr məsafədə yerləşir. Deməli, əgər obyektlər uzaq olarsa, qravitasiya zəifləyərsə, bu strukturların bir-birinə bağlı olmağı üçün onlar çox daha ağır olmalıdır. Günəşin kütləsi təxminən 2 nano milyon kiloqramdır. Bu, 10^30 deməkdir. Süd yolu qalaktikası isə 1,5 kvintilyon kilometr diametrə və günəşdən 1,5 trilyon dəfə daha çox kütləyə malikdir. Lokal qrupdakı ən böyük iki qalaktik olan süd yolu və Andromeda milyonlarla işıq ili uzaqda olsalar da, öz yüksək kütlələri sayəsində qravitasiya ilə bir-birinə yaxınlaşa bilərlər. Əslində, bu iki qalaktika arasındakı qravitasiya o qədər yüksəkdir ki, ən sonda onlar bir-biri ilə toquşacaqlar. Bu, 5 milyard il sonra baş verəcək. Yəni, hələlik narahat olmağa dəyməz. Xülasə, bu videoda yerin günəşin sisteminin bir parçası olmasından, günəş sisteminin qalaktikalarının bir parçası olmasından və qalaktikamızın da bir qrupun parçası olmasından danışdıq. Qalaktika qrupları, qalaktikalar və günəş sistemimizin hamısı qravitasiya qüvvəsi tərəfindən bir-birinə bağlanır. Qravitasiya kütləsi olan obyektləri bir-birinə doğru çəkir. Kütləsi daha az olan və ya bir-birindən daha uzaqda olan obyektlər arasında bu qüvvə daha zəif olur. İzlədiyiniz üçün təşəkkürlər və ümid edirəm, yeni nəsə öyrənə bildiniz.